Bizim üçün ən vacib məsələlərdən biri Ermənistanın ərazi bütövlüyünün qorunub saxlanması və Zəngəzur məsələsidir. Burada Ermənistan və İranın maraqları 100% üst-üstə düşür, ancaq Qərbin yox. Qərb Rusiya və İrandan yan keçən və birbaşa Orta Asiyaya uzanan platforma yaratmaqdan maraqlıdır və bu, Türkiyə və Azərbaycan üçün daha sərfəlidir. Bu fikirləri politolog Armin Bağdasaryan erməni mediasına geniş açıqlamasında səsləndirib. Onun iddiasına görə bu məqamda Ermənistanın başnaziri Nikol Paşinyanın İranla münasibətləri ikinci mərhəliyə keçirib, birbaşa Qərbə üstünlük verməsi müşahidə edilir. Qərb üçün bölgəmizdə əsas oyunçu Türkiyədir və əsas hədəf bir tərəfdən Rusiya, digər tərəfdən isə İran olduğu üçün təbii ki, Qərbə inteqrasiya birbaşa Türkiyə ilə münasibətləri gücləndirmək və əməkdaşlıq etmək deməkdir. Həmin inteqrasiyanın yolu Türkiyədən keçəcək və Ermənistan iqtisadi, siyasi və hərbi potensialı ilə Türkiyə ilə bərabər hüquqlu əməkdaşlıq edə bilməyəcək və nəticədə Türkiyənin marionet ölkəsinə çevriləcək. Politoloqun fikrincə, İran Ermənistanın müdafiə qabiliyyətini artırmaq arzusu və imkanı olan ölkədir. Ancaq hazırda Ermənistanın qərb yönlü siyasəti İranla əlaqələrin saxlanılmasına imkan vermir. Hətta Avropa İrəvanın İrana sanksiyalara qoşulmasını belə tələb edə bilər. Bağdasaryan qeyd edib ki, Paşinyanın bir gün İranla sərhədin bağlana biləcəyi haqda sözləri ciddidir. Xüsusən onu nəzərə alaq ki, o bu fikri Amerika Birləşmiş Ştatlarının yüksək rütbəli məmurunun səfəri zamanı səsləndirmişdir.